Tofiq Yağubluğun biz yaxşı münasibətini bayqatmışlar. Mənə xarş edək verin Mifredin başçısı. Quru sərhədləri bağlıdır. İlham Əliyev o quru sərhədləri bağlaya biləcəkmi? İlham Əliyev, bak deyirəm, cəsarətin çatır erməniləri buraxma. Cəsarətin çatır mı? Sənin cəsarətin ancaq öz xalqını əzməyə çatır. Yenə deyirəm, cəsarətin çatır, cəsarətin çatır. Buraxma, yenə get təyyari ilə dediyinə. Özünüz də Xarici İşlər Nazirinin bəyanatında deyibsiniz ki, heç bir mani olmayacaq. Sərbəst gedib gələcəklər. Niyə onlara olar, bizə olmaz? Mən onlara olmasın demirəm. Bəs bizimkilər niyə gedə bilməsin? Niyə bizimkilər Dərbəndə gedə bilməsin? Bax, indi İlham Əliyev desin ki, mən bu Azərbaycan xalqının düşməni deyiləm. Tofiq Yağubovun İlham Əliyevin ünvanladığı bu iradları tamamilə əsaslıdır.